Əziz izləyicilər, hər vaxtınız xeyir olsun. Sizə bu dəfə Həzzaslana metrosunun çıxışında ümumi sahəsi 110 kvadrat olan 2 otaqdan 3 otağa düzəlmə super təmirli bir mənzil təqdim edirik. Onu da xatırladım ki, mənzilimiz tam əşyalı satılır. Keçək təqdimatı. Bura mənzilin giriş hissəsi, giriş qapısı, girişdə böyük bir şkaf kupe yığılıb tavana qədər. Hol hissənin döşəməsi granit mərmərdə isti polmandı. Keçək bir-bir otaqlara baxaq, sonda da qiymət və məlumatı deyəcəm. Bura mənzilin qonaq otağıdır. Qonaq otağının ölçüsü kifayət qədər genişdir. Gördüyünüz mebellər hamısı dizayna uyğun yığılıb, təzədir, istifadə olunmuyor. Qonaq otağının qarşısında mətbəxi var. Mənzilimiz 3 otağa düzəlmə olduğu üçün zal mətbəx bir yerdədir. Mətbəx mebeli də tam yığılıb tavana qədər. Mətbəx hissənin döşəməsi də granit mərmərdə isti polnandı. Mebel membran materialındandır, üstü töhmə mərmərdir. Bütün aksesuarlar quraşdırılıb. Belə bir gözəl twist stent yığılıb, mənzildə kondisioner xətləri çəkilib, hazırdır. Keçək digər otaqlara baxaq. Bura mənzilin böyüklər üçün nəzərdə tutulmuş yataq otağıdır. Gördüyünüz bütün mebellər mənzil üçün sifariş olunub. Yataq otağının ölçüsü kifayət qədər genişdir. Həqiqətən 30 kvadrata yaxın olar yataq otağıdır. Rahatçılıqla hərəkət eləmək olur. Yataq otağın qarşısında belə bir kiçik eyvan var, hansı ki kombi aparatı yığılıb. Keçək digər otağa da baxaq. Belə bir gözəl tablolardan istifadə olunub. Bura mənzilin uşaqlar üçün nəzərdə tutulmuş ikinci yataq otağıdır. Bu yataq otağında ölçüsü kifayət qədər genişdir. İki uşaq üçün mebel yığılıb. Şifoner, dərs masası, hamısı hazırdır. Yataq otağının qarşısında eyvanı var, onu gələndə göstərərik. Keçək sanitar qovşağı göstərim sizə. Bura mənzilin ümumi sanitar qovşağı, sanitar qovşağı bir yerdədir. Sanitar qovşağında da aksesuarlar quraşdırılıb, burada paltar yuyan üçün nəzərdə tutulub. Sanitar qovşağının döşəmə hissəsi granit mərmərdə istif olunur. Bura mənzilin qarderobudur. Qarderobu da çox genişdir. Artıq nə qədər əşyanız var, yığmaq olar. Keçək mən sizin mənzilin məlumatlarını bir daha xatırladım. Əziz izləyicilərimiz, mənzilimiz Həzzaslana metrosunun çıxışında yerləşir, kubçalı binada 17 mərtəbəli binanın 3-cü mərtəbəsindədir. 110 kvadrat ümumi sahəsi var, 2 otaqdan 3 otağa düzəlib. Videoda gördüyünüz bütün nə mebel, əşya var, hamısı mənzildə qalır. Mənzilin start qiyməti 207 min manat. Sənəd kupçadır, çıxarışdır. Dövlət ipotekasına da tam yarayır. Kiminlə əlavə sual olsa bizimlə əlaqə saxlasın. Profildə nömrə var. Sağ olun.